Ermənistan tərəfi özünü son yarım ildə daha çox sülh tərəfdarı kimi göstərməyə çalışır. Amma bu bəyanatların gerisindəki əməllərə baxdığımızda Ermənistan sürətlə silahlanma artıq qədəm qoyub. 1 milyard yarımlıq artıq kontraktlar bağlanıb həm Hindistanla, həm Fransanla və o silahların əhəmiyyət hissəsi artıq tədarük olunub Ermənistana verilib. Və hətta Fransanın güya o Sezar artilleriya sistemləri ki, var idi, o hələ tədarük ediləcək deyilirdi, amma məlum oldu ki, artıq Kəlbəcər istiqamətində bir həftə öncə ondan istifadə olunub. Və bu baxımdan iki tərəfli mexanizmlər söhbət əlbəttə ki, iki tərəf arasında münasibətlər normal olmadığı halda necə? Mənim anlamıma görə bu birincisi manipulyasiya, ikincisi Paşinyanın və Ermənistanın ümumiyyətlə beynində olan məsələ əslində sərhədlərdə bir formada Azərbaycanı da razı salmaqla Avropa İttifaqının o mülki adlandırılan casuslardan ibarət missiyasının yerləşdirilməsidir. Əslində odur və bununla da Ermənistan faktiki olaraq Azərbaycanın hələ də o müəyyən olunmamış şərti dövlət sərhədində əlindən gedəcəyini bildiyi, özün olmadığı bildiyi o ərazilərdə saxlamaq haqqında düşünür. Və iki tərəfli mexanizmlər, atəşkəs rejiminlə bağlı operativ əlaqələrin qurulması məsələsində xatırlayırsınız, biz 2018-ci ildə Paşinyanla görüşmüşdük. İlk dəfə Azərbaycan prezidenti ilə 2018-ci ildə Düşənbədə görüşəndən sonra da o açıqlama verdi ki, biz konstruktiv şəkildə görüşdük və birbaşa əlaqələrin qurulması və yaranan bütün insident və problemlərlə bağlı dərhal tədbirlər görünməsi üçün belə bir rabitəni qurduq. Nə oldu? Ardınca biz Paşinyanın bəyanatını gördük. Getdi Qarabağda kefləndi, bağırdı ki, Qarabağ Ermənistandır. Ardınca onun müdafiə naziri məşhur Tanayan bildirdi ki, yeni müharibə yeni torpaqlar uğrunda, yəni ki, savaş olsa yeni torpaqları işğal edəcəklər. Və 2020-ci ilin Tovuz təxribatı iyul ayında, ardınca da sentyabrdakı təxribat və əks hücum əməliyyatları. Yəni, Ermənistanın sözü sadəcə olaraq bir sabun köpüyündən başqa bir şey deyil.